Gəncə sakinini bıçaqlayan şəxs yaxalanıb. Belə ki, aprelin 30-unda Gəncə şəhər sakini 34 yaşlı Ramal Nəbiyevin hər iki sarğı nahiyəsinin kəsilmiş deşilmiş yarası ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilməsi barədə Nizami rayon polis idarəsinə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri təxirə salınmaz istintaq əməliyyat tədbirləri nəticəsində Gəncə şəhər sakini 25 yaşlı Etibar Hüseynov şübhəli şəxs qismində saxlanılıb. O törətdiyi əməli etiraf edərək, Nəbiyev aralarında yaranmış mübahisə zəminində bıçaqla xəsarət yetirdiyini bildirib. Faktla bağlı araşdırma aparılır.